Həçə sağalmıram dostlar. Mən Real Smile of the California-nı 살mıram. Deməli bu gün nə hissə danışacağam? Son günlərdə nə baş verir? Niyə çoxdan da video yoxdur? Niyə LA-dan, Los Angeles-dən Bay Area, San Francisco tərəfə çəşdim? Burdan xoşum gəlirmi, gəlmirmi? Oraya ilə buranın fərqləri nədir? Ailəm bu haqqında nə fikirləşir? Buradakı iş necədir? Ümumiyyətlə biraz şəxsi həyatımdan danışacağam. Ümid edirəm bu şəxsiyyətdən olan məlumatlar sizə də faydalı olar. Bura gəlmək istəyənlər, Amerika haqqında fikirləşənlər üçün. Deməli, başlayaq ə, Los Angeles-dən köçmə. Bu aqta 1-2 vloglar var. Dönüb onlara baxa bilərsiniz. Və köçmə qərarımız oldu ki, əslində bəhanə oldu belə deyim. Çoxdan köçmək istəyirdik. Mən bura hərçə 3 ildir bura ə, çismə planım var. Amma hər dəfə bir problem çıxırdı, alınmırdı. Və bu səfər axır uşaqlar ortaya girdi və uşaqlara görə təbii ki, biz bunu keçişdirə bilməzdik. Mələk 5-ci sinifdədir, 6-cı sinfə keçəcəydi. Gedir indi, yəni söhbət ailədən danışıram. Və biz getdik bunun məktəbinə baxdıq ki, görək bu uşaq hansı məktəbə gedir, necə məktəbə gedəcək. Amerika'da da nəzər uşaqlar. Hansı ərazidə yaşayırsansə, uşaq o ərazidə, o əraziyə düşən məktəbə gedir. Başqa məktəbə gedə bilmir. Hə, bəzi ə, istisna hallar var. Məsəl üçün, o nöqtəsində bir də yaxşı məktəb var və ora lotereya ilə uşaq düşə bilər. Məsələn, o təqribən bir də nə uşağı seçir, 20 dənə uşaq seçir idilə və o uşaqdan birisi həmin uşağındısa, həmin məktəbə Pulud olsa pulsuz oxuya bilər. Yaxşı məktəbdirsə sən ərazivə düşmürsə gedib o ərazidəki məktəbə oxuya bilər. Deməli burada avqustda məktəb başlayır, amma sən ora oktyobrdan baş vurmalısan, noyabrdan baş vurmalısan. Və bunu biləndə eləyəndə okey, bilib eləməyəndə, yəni 1 ay qalmış, 2 ay qalmış bu işlər olmaz. Və biz getdik bu məktəbə baxdıq, Aytənlə oturduq maşına, heç birimiz danışmırıq, ikimiz də başa düşürük ki, vəziyyət yaxşı deyil. Və qərarə gəldik sonra Bu uşağı biz bu məktəbə göndərə bilmər. 7 ildir Amerikadayıq. Bu qədər əziyyətlərdən keçmişük ki, uşaqlar yaxşı yerə oxusun. Hər dəfə ev dəyişirik. Evin qiyməti 5dirsə biz 15 veririk ki, yaxşı ərazidə olsun məktəb və uşaq yaxşı məktəbə getsin. Və nəticədə yaşadığımız ərazinin middle schoolu yaxşı deyil. Portolad, Tarzanada girə Google-dan tapa bilərsiniz. Deməli məktəbin adı Portola Tarzana idi. Portola gedir, Tarzanadadadır, yerləşirdi. Biz orada yaşayırdıq. Girmək villarına da baxa bilərsiniz. Elə də yaxşı məktəb deyildi. Və başladıq ev axtarmağa. Bir çox yaxşı ərazilər var Kaliforniyadakı hansı ailə ilə yaxşı yaşaya bilərsən və məktəbləri yaxşıdır. Biri Orange County idi. Orange County-də prosta biz o tərəfləri xoşumuza gəlmirdi ora avtomatik xərdirik, yəni yaxşı da olsa ora köçmək istəmirik. Bir ərazi vardı, Azərbaycanlı tanışımız orada yaşayırdı. Məktəblər yaxşı idi. Getdik, orada da ki ev tapmaq çətindi və evlərin qiyməti həddindən artıq bahaydı və ərazi də çox belə ucuqar bir yer idi. Yəni belə də üşə LAD Los Angeles deyə çaqsam, görəsən, tam oradan da 1 saat getsən və orada yaşayırsan, yol da həmişə propkadadır. Təkcə şəhərə gəlmək istədin, 2 saat yoldasan. Yəni belə biraz anlamsız gəldi sonra bizə ora köçmək. O videoda var ev axtarı gedib o videoya baxa bilərsiniz. Və ondan sonra aytdı ki, hələ eləncəsədsə köçmək, köçməyə də gələk San Fransisko, yəni Bay Area, Silicon Valley deyilən yerdir bura. O əraziyə köçək. Ən azından bilirəm ki, orada həm ərazisi yaxşıdır, ə, təhlükəsizdir və məktəbləri yaxşıdır. Ə, tanış azərbaycanlılar da var idi, həmişə buranı tərəfləyirdilər. Mən özüm də bura çox gedib gəlirdim və həmişə videolarda deyirdim ki, mənim buradan xoşum gəlir. Bu yerlə çox yaxşı yerlərdir. Ürəmim, əgər aytdım səndə rəsən, so okey, görəsən. Köçmə prosesi başladı. Evliyəsinə artıq yazdım ki, biz köçürük. Başladım burada evlərə baxmağa. Evlərin qiymətləri düzdür, burada yuxarıdır, amma LA-də də indi yuxarıdır, yuxarı aşağı. Eynində 200-300 dollar fərq ola bilər. Evlərə baxdım tapdım, danışdım, gəldim. Sağ olsun burdakı Azərbaycanlı tanışlarımız da kömək elədi, Musa da kömək elədi. Mənə həmin video var. Musa ilə gedirəm evlərə baxıram. O videoya girib baxa bilərsiniz. <coughs> və bu evi tapdım, və bu evə köçdüyü. Düzdür bu evin videosunu çəkib paylaşmamışam. Vaxt olmayıb, çir belə gəzdim paylaşım. Ə, hə -hə. əlavə trüşdim. Ətraflarda çəkmişəm. Ona girib baxa bilərsiniz. Bu evin də minusları var. Onları da sizə deyəcəm. O da köçəndən sonra biz bildik. Gəldim evlərə baxdım, bu ev xoşumuza gəldi. Niyə xoşumuza gəldi? Deməli, burada qəşəng şərt var idi. 2 ay pulsuz verirdi və depozit 500 dollar istirdi. Normalda mənə bir həyətə bir tapsaydı, depozit evin özü qədər idi, bəzən yerlə də daha çox idi. Və köçdüyüm gündən də evin pulunu verməli idim. Niyə biz əlimizdə pul saxlamalı idik? Onu əslində nə deyə bilmərəm, amma sizə çox birən yani, yaxşı xəbərim olacaq. Qoy hər şey qutarsın. Ondan sonra onsa mən ətraflı danışacağam. Belə deyim, özünüz də şoka düşəcəksiniz. Bir də onu deyə bilərəm. Yəni mən danışanda deyəsiz necə? Doğrudan bəs biz belə bilmərdik axı. Necə bu belə bir şokbi hadisə olacaq sistem bu? Məni çoxdan izləyənlər üçün daha doğrusu. Bəz çoxların da motivəşn ola bilər. Çoxların da həvəs yarana bilər və çoxların da yol ola bilər bu hadisə. Avadanısa bunu saxlayıram sonra. Deməli biz əlimizdə pul saxlamaq övür ki bu hadisəyə görə və elə yerə axtardı ki köçəndə pulumuz tox çıxmasın. Mimdir. Buranı tapdım. Dir dedi baxıb 24 saat ərzində bizə desin ki biz bu evi tutmaq istəyirəm. 2 ay pulsuzdur və depozit 500 dollardır. Dizim okey, super, əla. Gəldim baxdım bu evə. Təmiz, remont olunmuş ev idi. Obşlərə baxanda daha genişliyi var idi burada. Məktəbə yaxın idi. Məsələn Mələk səhər rəylə 2 dəqiqə gedir, çatar. Məryəm ayaqla 5 dəqiqə gedir, çatar. Yəni ev məktəblər çox yaxındır. Mən olmayanda Aytən uşaqlar da hətta çox rahat gələ bilər ayaqla gəlir. Market var evin yanında. Aytən çox rahatdandır. Özünə lazım olanda oturur baykına gedir alır gəlir. Uşaqlar lazım olanda tərqətə gedirlər, marşla gedirlər, evin yanında da o da baykla da heç mürəkkəbiyyət yoxdur. Yəni ərazi olaraq çox super bir ərazidir. Yaşadığımız şəhərin adı Cupertinodur. Apple Parkı çox yaxındır. O okay, qız anar sağ olsun, çöməklədi bura köçməyi moving-lə. Ələbəki qiymətli idi ki, Ə, bizim tam büdcəyə uyğun oldu. İndi başqasının bilmirəm o qiymət necə olacağıdı, amma bizim analarla tağışdığımız bura köçdüyüm gündəndir. Anası sağ olsun, jest elədi, bir baş də ziyanını elədi, bilmirəm, o da yalan deyirəm, amma çox yaxşı kömək elədi bizə, sağ olsun. Anar sağ olsun. Rahatlıqla bizdən də tez gəlib çatdılar, hər şey boşatdılar, rahat rahat, heç bir problem yaşamadı köçəndə. Evi anca uşa biz qorovkalara evə tam boşaldı bu tərəfdən sonra boşluq düştük ki bizim yerimiz azdı burda. Ən böyük problemi yaşayıram. Məsələn mən bu saat öz işimlə bağlı bir işıq qurmaq, bir kameranı qoymaq yəni çox həvəssiz edirəm çünki yer balaza da darıq qaldı, hərəkət edə bilmirəm. Bu bir birinci problemdir. Uşə şey problemlərə girdim, danışdıq, özünə əsl olmadı. Deməli bu birinci problemdir. Ev okey. İçi bir ailə üçün, dörd nəfər üçün super evdir. Amma bizim kimi ailə üçün çox balazadır. Bizim kimi ailəni edirəm, mənim işimlə bağlı olanda çox balazadır. Məsələn, əşyalarımı qoymuşam çöldə, toz basıb bəzilərini bəzən satıram çünki yer yoxdur, qoyuram orada. İldə 2 dəfə, 3 dəfə, 5 dəfə etdiyim bəzi şeylər var. Satıram ki, okeydir, köçərəm o bir sevə lazım olar yenə də alaram ya da rent tutaram. O belə bir hadisələr baş verəndə busa. Amma ev gəşəndir, səhər gəlir, sakit, belə rahat yaşayırıq. Ya yəni, ərazi budur, yaxşıdır. Hər şey bir-birinə yaxındır. Yəni burdan durub hara-sə getsən maksimum 25 dəqiqə. Maksimumdur. Restoranlar çoxdur, kafələr çoxdur. E, axşamlar istəsən gedib hara-sə bir restoranda, kafədə oturub sonra ayaqlan çıxıb rahat gəzə bilərsən ə dön, arxaya baxıb-baxı gəzmirsən elə idəcək kimi axşamlar. Hər şey burada, yəni qaydasından, normal yaşayış yaşamaq, nə də desə, burada o cürdür. Amma bir dənə problem var. Evlərin qiyməti bahadır, ərzaq bahadır, hər şey burada bahadır. Nəyə əlavəçün bahadır. Bir misal çəkim. Biz lolanın quşu, dırnaqların, qanadlarının hər 2 aydan bir gedib kəstirdilər. 20 dollar pul verirdilər. Burada ən ucuz tapdığı 350 dollar. Yəni bu qədər bahadır. Yəni onu sizə deyə bilərəm. Peşmanmıq bura köçməyimizə? Mən peşman deyiləm. Uşaqlardan soruşuram, aytdan soruşuram. Aytdan deyir, bura yaxşıdır. Bircə problem odur ki, qiymət bahadır. Yəni bir dənə odur problem. Bizim də gəlirimiz stabil deyil. Yəni aylıq 5 manatsa hər ay 5 manat gəlmir. Bir gün gəlir, bu gün gəlmir. Mən həmişə belə danışanda deyirəm ki, yəni 1 milyon olurmən, oluram milyoner, 1 milyon oluram qasıb. Yəni belədir işim budur. Yəni işim geray budur. Proyekt gəlir, dalbadan işləyirəm, əlimdə pul olur, dayanır. Bir ay çay əlimdəki pul xərcləyirəm, gedir, təzədən sıfırlayır hər şey, təzədən başlayır. Yəni belə, yəni bu düşür, düşür, qalxır, düşür. Ayə stabilliyi yoxdur. Biz stabil, də stabil gəlirləri olmayan adamçındır. Belə elə yaşamaq bir az risklidir, çətindir. Yaxşı ki əvvəldə belə oldu. 3 ay pul, ev pulu vermədik. O bizi çox qabaq atdı. Bina özü köhnə binadır, amma remont olunub. Və məsələn,cə qonşum axşam qoruldu, indi yəni, mən onu eşidirəm. Mən belə bir problemlər var. Onlar danışmırlar, axşamda eşidirəm. İkinci mərtəbədə ondan yuxarı adam yoxdur. Özləri sakitdir, belə problem yoxdur, amma yəni problem binanın problemidir. Məsələn, burada polun taxtaları açır nədir səs eləyir cırıl deyir məsələn səhər saat 6-da dursa məsələn o səs məni oyadır yəni o qədər möhkəm səs gəlir axı səhər saat 6-7 sakitlikdir bu dur şi şey etmə cır cır səs gəlir məni oyanıram ən yəni, belə bir problem var indi yəni, başa mən danışım o da işidir amma <laughs> bilmirəm amma bezmədər olsun da burada özümü hələ heç belə də tapa bilmirəm sözünüzü bu evdə özümü hə uyutdu da rahatdır yaxşıdır Amma o evdi, yox o evdir. Burada yaşamaq istəyirəm ikinci ili? Sual işarəsi. Əlimdə pul olsa köçəndənz müqavilə qoyandan sonra həmin dəqiqə çıxarım. Yəni fikirləşmərəm, bir gün də fikirləşmərəm, çıxarım. Çünki 4000-dən burada həyət evləri var. Sadəcə ilk ödənişisidir. Bizim də həm vaxt əlimizdə pul var idi, amma xərci edilmirdi o pulu. Oncu belə bir variant var idi və işlətdiyə variant. Yərazə həmin ərəfələrdə də iyun, iyul ayında tapsam avtomatik çıxacağam yəqin ki. Çalışıram, məlumdur o vaxt pul saxladım çünki köçmək burada asan iş deyil. Bahadır. Dədim kimi 4000-lik evdir. 4000 depozit verməliyəm, 4000-də verməliyəm, 8000 2500 3000-də köçmək pulu, hərçə 12-13 min köçməyə pul xərciyirəm bir köçməyə. Um. Demək istədim bunlar idi öz işimlə bağlı nədir? Həll ki köçmüşəm, belə də gücdür, hələ ki iş yoxdur bu ərəfələrdə. Özüm də iş götürə bilmirəm. Çünki birdana böyük səfərimiz var. Ona hazırlaşıram indi. Qaydandan sonra yəqin olacaq. Öz layihələrim var, onun üzərində işləyirəm. Çalışıram passive income eləyim ki, iş olmadıqda passive income olsun. Onun üzərində çalışıram. Öz məhsulum var bu. Bunu, bunu görmüşdüz də video-dan paylaşmışam. Bu mənim öz məhsulumdur. Bu deməli bu nədir? 10-su göstədim. Apple tripoddan məkcən belə case-dir. Qoysan içində işlətsən bütöv halında edir buları. Bunu elədim. Ural nə pisdir. Satışları gedir. Düdə çox satılmır amma gedir. Ən azından insanların əla insanlar, görənlər insanlar, axırbaşə çünki bu video qrafdə həm də ki öz məhsulu var, satır və çatdırır, problem yoxdur. Bu adamdan nəsə almaq olar və onun üzərindən mən bu layihəni edirəm ki, insanlar da güvən qazanın ki, yəni mənə güvənə bilərsiniz. Mən məhsulu eldirəm, satıram və heç bir problem yoxdur. İkinci məhsul üzərində çalışıram indi. Onu da bu yaxınlarda paylaşacağam. Depro video səhifəsində, şirkətin səhifəsində, həm də öz səhifəmdə. Ə videodan savayı mən bunlarla məşğul oluram. Çox da maraqlı gəlir mənə açığı, çox ləzzət edir. Zövq alıram. Hələ bir videonu necə ə, çəkib, axırda gördüyüm nəticədən zövq alıram, nəticədən zövq alıramsa, bu işdən də indi zövq alıram. Məsələn, bu layihələrinə o qədər problemlər olduğu üçün, məsələn, Ayta mənə dedi ki, eləmə. O qədər problem var idi ki, gördü ki, narahatı ham alınmır. Bir də zavodla danışdım, zavod eləyə bilmədi. 2 ay mən fırıldatdı, başqa yer tapdı, bizə dedilə bir ay eləyəcüy, eləyə bilmədilər, istədiyim mal alınmırdı. Yəni problem, problem üstünə. Mən də buradan pre-order götürmüşəm, satıram. Satıl, satılıb, zəmanət etmişəm 2 aya mal verərəm sizə. Üçüncü ayda heçsə ortda yoxdur. Özüm də belə həm utanıram, xəzala çəkirəm ki, yəni dedim eləyə bilmədim, alınmadı. Ay, sən deyirsən ki, pulları qaytar eləmədim. Xeyr yoxdur deyib 10 dənə də satsa, 20 dənə də satsa Ziyanlı da olsa mən bunu eləyəcəm, xeyri yoxdur. Çünki u başladımsam qurtarmalıyam. Məndə bir xasiyyət var. Nə olır olsun, işi başlamışamsa qurtarmalıyam. Ya yəni, axırı nəticəsini görməliyəm, yoxsa mən ə, rahat qala bilmərəm. Ömür boyu hani yəni, o fikirləşərəm, mən dələ eləyərəm sonra. Amma dedim aytdan ziyanlı da olsa. Yəni bir çöpü xeyir deyə götürsəm, öz cibimdən də desəm eləyəcəm, yəni dayanmayacağam. Sağ olsun Feyzi var. Ə Çinada yaşayan bizim Azərbaycanlıdır. Onla pandemiyada tanış olmuşdum. O mürəkkəmlədi. O adam tapdı. Düzdür, orada da problemlərimiz oldu, amma Feyzi sağ olsun. Axıra kim yanımda qaldı, problemi həll elədi, malımı gətirdi. İndi istədiyim kimi mal var, amma həmin Çinli kişi adam məndə işləmək istəmir. Mən biraz tələbkar adamam, biraz problemli adamam iş görəndə. Yəni istədiyim necə onu mənə verənə mən kimi həmin adamı, yəni tələb eləyəcəm ki nə demişəm onu ver mənə qıtardı getdi. Pul da nə deyir onu verirəm. Amma axırda nə istəyirsə ondu verməlisən mənə qıtardı getdi bu da söhbət. Onlar da mənə istədiyim mələ verə bilmirdilər və bunu da eləmək biraz çətindir. İstə mənim istədiyim kimi eləmək çətindir. Axırda dedik ki, Royal Moju eləyə bilməyəcəm, eləmirəm. Çünki bunu kimə çıx ki, aparıram eləməyə? Ola eləmək istəmir. Söhbətucu bu zavoddan getmir. Zavod rəngləməyə verir, o rəngliyan adamlar atqaz eləyir. Və nə isə indi bilmirəm, bu layihə davam edəcəy yoxsa yox, onu baxarıq, amma axırıncı dəfədən sonra nə isə söhbətimiz belə oldu ki, bu adam məndə ilə iş görmək istəmir. Və planlar nədir? Planlar odur ki, video işini görürəm, o öz yerində, biraz marketing tərəfə istirəm özümü yönləndirirəm, çünki organik olaraq, eee, videoya baxış necə yaxşı gətirmək olar. Onu hardasa bilirəm və bərabərində məhsulun istehsalı və satmaq. Bu sadə ən çox zövq aldığım məsələ budur. Beynime ideya gəlir, dizayner tapıram və başdıram o işi görməyəm. Məsələn, axırıncı layihə necə oldu? Araşdırdım, gördüm bazarda var, yaxşıdır, təzə bazardır. Özüm hər şey araşdırmağı eləm, xoşum gəlir. Məsələn, özüm başdıram hər şey eləyirəm, ləzzət edir mənimə. Məsələn, belə pul da xərc edirəm, adam tapıram, eləyirəm, geri dönüşü olması da belə, o həmin anda aldığım zövq mənə çox ləzzət eləyir. Əvvəlcə də məsləhət görüm. Bir şey istəyirsənsə eləmək, yəni fikirləşmədən şey mümkünsüzdür. Biri eləyirsə, sən də eləyərsən. Mən mənim hər şeyim həmişə belə başlamış. Video işində belə başlamışam. Məsələn, baxıram deyim ki, bu adam eləyirsə, məsələn, mən hiss edirəm ki, o mən də eləyə bilərəm də. Əgər orada uca gedib kosmosa uçmayacam, raket uçutmayacamsa, əgər uçmuzsam, amma o mə eləyə bilərəm. Yəni belə dəyiq eləm dəyirsəm onu eləyə bilərəm. Və bütün işlərim də belə başlamışam. Baxıram Məsələn, o elə niyə demək eləmirəm. İstəyirəmsə də, söhbət ol da istəyirəmsə də, eləyirəm. Uğursuz işlərim olur, hə, arada olur. Amma o məncə təcrübədir. Mən onu uğursuz iş kimi saymıram. Onu sadəcə təcrübə kimi sayıram. Nəsə qazanıram, öyrənirəm. Məsələn, bu iş o qədər problemlər nə oldu? Məsələn, mənim yerimə məsəl aytən səbirli adamdır o da hardasa. İşi görməyə xoşlayan adamdır. Məsəl o u bizmişdi, deyirəm eləmə. Amma məsəl üçün elədim, axı kimi Peşmanım yox, uğurludur, uğurludur mənim üçün. Asatılır, asatdır amma heç vəcizmədir. Əsas odur ki, mənim beynimdə olan gözümün qabağındadır. Əsas odur. Hoşum gəlir son nəticəni görmək. Axırda məsəl nə qədər problem olur, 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 mən heç birə, heç birinə narahat eləmir. Çünki bilirəm ki, sonunda istədiyimi görəcəyəm. Mənim beynimdə olan, mənim gözümün qabağında olan o məncə ən ələmlilisi odur. Maddiyyətə onda fikirləşmirəm 1 qramda. Və bu ikinci layihə oldu. İdeya gəldi ağlıma, araşdırdım, oturdum, fikirləşdim. Nə qədər pulun çıxa bilər, nəni edə bilərəm. Dizayner tapdım, developer tapdım. Upwork var burada. Məsələn, yazdım belə bir layihətim var. Büdcə 50 dollardı, belə yazdım. Büdcəm 50 dollardı. Sadəcə bu, bu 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 işləri görmək lazımdır. Kim razıdırsa, sadəcə layihəni necə fikirləşir. Onu ə, 1 bir, bir məhsulun birin çəksin, mənə göndərsin. İdeyası yaxınlaşmağı mənə xoşuma gəlsə, mən onunla işləyəcəm. Səfərlərimiz 7 idi, 6 idi, səfərləmirəm sizə. Yətdən çıxıb. Keçən ilə başlamışdım. Bu ilin fevralında səfərlərimizə başlamışdım bu layihəyə. Onlardan bir dənəsi italyan. İstədiyim ki, 2, 2 dənə, 3 dənə türk vardı içində, amma Çox istədim, ona eşitdim, amma alınmadı. İtalyan işlədi, xoşum gəldi, bununla işləməyə başladım. Dədim ki, "Ba, özüm videoqrafam, bu boş yerə gəlirəm. Bunu sadəcə həvəsim olduğu üçün eləyirəm. Mənə bir dən fix qiymətdir." Ə, biz işə başladıq. Bütün istəklərimi gözə alaraq, nəzərə alaraq mənə bir dən fix qiymətdir, standart bir qiymətdir. Və biz ondan işləməyə başladıq. Hardəsə dizayn bir 3 ay getdi. Yalan olmasa 3 ay getdi. O 3 ay ərzində mən başladım zavodlar axtarmağa. Bir də nə Azərbaycan təhsil olmuşdum həmin bu ə, şey ərəfəsində, dizayner ərəfəsində. Ə, türkiyədə yaşayır Ziyad. Oradan baxırsansa anlıyıram. Birincilə bunu yazdım ki, bəs mə Türkiye-də zavod varsa, çünki bu layihəni Çinlə işləyirdim və ə, dəqiq iş görmələri olardı və mənə də dəqiq bir az iş lazım idi bunda sən tüşlər daha dəqiq olar. Eee dedim orada sənin varsa adam tap, zavod tap. Mən sənin layihəni verəcəm, qiymət deyəsən. Bu sağ olsun tapdı bir nəfər. Amma biz onunla işləyə bilmədik, çünki istədiyim kimi alandıra bilmədi. Amma sağ olsun çox yaxşı kömək elədi mənə. Proyekt hazır, dizaynlar hazır, tətirçilərimiz, hər şeyimiz hazır. Zavod 2 dənə Çinədən zavod tapdım. İkisinin də nümunələri eləməyitsəm pul verdim. Bütün səhətin nümunə elə, nümunənə elətdirdim. E, nümunə gəldi, çatdı, baxdım, bəzi düzəlişlər var idi. Onları təzədən dizaynerinə elədik, təzədən zavoda göndərdim. Təzədən bunlar eləməyə başladılar. Amma bir problem çıxdı, heç birinə işləmədi. Biri qiyməti çox idi, biri bizim ingilis dilində başa düşmürdü, çox çətin başa düşürdü. Bu da çox əhəmiyyətli idi. Bu mənə lazımdırsa, mənim fikrimi tam başa düşürsən? İşin necədir? Yaxşı görsün. Əgər məni başa düşmüsənsə, mən işləməyəndə sərfəlömürdüm. O bırsı 3 dəfə başqa-başqa geyim -başqa ətdi, ona X verdi. Axırda Aitənd dedi ki, mənim bir tanışım var, bəlkə ona yazım. Onsuz da axtaracağam dedim, OK. Danışaq. Hər ikisinin qiyməti 2 iki dəfə aşağı qiymətlidir. Hər kisindən 10 qat daha yaxşı məhsul verir. Sağ olsun həmin ə, zavod. Sağ olsun Aitənd. İndi hal-hazırda onlarla işləyirik məhsul gələn ayın ortasına kimi hazır olub gəlməlidir. Səhifədə paylaşacağam, baxarsınız, izləyirsiniz. Kimsə də almaq istəsə buyurub ala bilər. Düzdür, başqa çatdırma bahası gələr, amma Amerikada istəyənlər onu ala bilərlər, çox rahat şəkildə əldə edə bilərlər. Va belə dostlar, indiki və bu həziyyət budur, ev budur, iş budur, özümüz. Yəni pisdöyrük, yaxşı peşmandöyrük köçdüyümüzə. Məsəl əvəllər Avropaya getməyi fikirləşirdim. Məsələn, bura çıxsanız artıq vaxtım heç burdan köçmək ağımı mənim gəlmir məsələn, məsələn hal-hazırda. Hə, düzdür, yoxlamaq istəyirəm Avropaya gedim, orada yaşayım, oranın vaybını görüm falan, o başqa məsələ. Amma problemlərdən qaçıb ora köçmək onda fikirləşmirəm. Səbrləməmişəm bir videoda demişdim ki, mən Amerikada yaşasam, Bay Area-da, yəni burada yaşasam, amma Amerikada qalaram. Çünki yaşamaq istədiyim yer bir dənə yeganə yer buradır. Yəni bir dənə Amerika da yaşamaq istədim yer. Bax bu ərazidir. Bu əraziyə də köçdüm. Amma həmin vaxt danışanda heç, yəni fikirləşmədim ki, onun deyib 2 aydan sonra bura köçəcəm. Yəni o plan yox idi onun deyəndə. Amma fikirlər də həmişə var idi. Belə dostlar, nə nə fikirləşsiz onun da elyun qabağızı, yəqin adamlar çıxacaq hardasa. Bu çöməyləyəcəksiz, o işləri həll edəcəksiz. Fərq yoxdur. Azərbaycanda yaşayırsınız, Avropada, Amerikada harda yaşayırsınız? Mən hardan izləyirsiniz? Bilmirəm, həmin şəraitdə özünüzə yaxşı, uyğun ə, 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 həzz ala biləcəyiniz nə iş varsa, məncə ona görə. Nə fikirləşirsiniz sizə? Ürəyiniz nə deyirsə, onu da eləyin. Fikirləşməyin, ay bu buna pulum var, çatacaq. Mən bunu eləsəm bataram yoxsa yox. Hər şeyi minimumdan götürün ki, çox sıyanız olmasın. Daha da, daha riskli şeylər, yəni çox eləmayın, əgər bilmirsinizsə bir işi. İşi bilən adamdan görün. Ən böyük məsləhətim bu ola bilər. İşi bilən adamdan görmək. Mən ə, ə, yəni elədiyim işlərdən mənisə deyirəm və ə, bir dənə kitab var: Samuel Baqatı İclave və Qavilyona. Pavilonun ən varlı adamı, o məni Pərviz demişdi. O Pərviz də burada yaşayır. Salam deyirəm ona də izləyirsə. Pərviz o mənə demişdi, "Real o kitabı qulağaz, o kitabı oxu." belə demişdi. Mən də oxuya bilmirəm, amma bu video audiosu var, qulağaz. Çalışıram linki aşağıda buraxım. Dinləyərsiz. O kitabı qulağalsan sonra mən bütün belə fikirlərim nar çox dəyişdi. Dəhşət dəyişdi, dəyişdi. Yəni 180 dərəcədən dəyişdi, yəni çox dəyişdi. Oçdumu həyatımda çox böyük rol oynadı. Gördüyüm işlərdə hər şeydə. Bu orada da bir dənə sözdür. Deyir işi işi həmişə bilən adamla. Deyir bu çox ucuz söz ola bilər, amma bu iş həyatında çox önəmli sözü imiş. Həqiqətən də onu orada məsələn bir var desəm, bir var dilən hadisədən necə deyilir, ona eşidirsən və başa düşsən ki, doğrudur, yəni işlə adamla görmək işimi nə qədər yüngülləşdirir. Bu mənim bu günkü iş həyatımda da o mənə göstədir və açıq təavü məsləhət dinləsəm. Qulaq asın və başa düşürsüz ki, bu günləri pul qazanmaq Babillərin dövründən bura kimi dəyişmir. Sadəcə bir bazı özvü gönləndir, çox yox, cüz gönləndir. Ay, burada problemlər var. Ay, a, nə bilim, flanşeyi qoymadlar. Özüncə problem yaratma. Bax bu bir çasıb da olsun. Yəni bunu biraz belə deyəcəm. Yəni, eee, fikirləşmə ki, ay, mən, bir də mənim bunu belə eləyərəm. Mən ə, pulum çatmaz. Ya saboya nəsə problem olar. Belə də fikirləşmə. Əgər saxtadır, la, məsələn mən bu ilə bu qleşəy görürəm də və 60-cı bunun pulu var elədir. Bunu ə, Amerikada yaşayır, bu qazanır deyir. Yox, heçsə elədir. Atacağam deyirəm, bu səhvimidirəm. gördüyüm müştər heç biri pulunun çox olduğundan eləməmişəm. Hətta özümü lapiz bilə salmışam belə deyə bilərəm sizə. Ə, yəni beş məd əlimdə olubsa, onu vermişəm, qalmışam pulsuz. Bu belə bir şeylər olur. Hal-hazırda məsəl baş verib, ağlıma bir şey gəlir, eləyirəm. Ə, məsələn, üçün, Ayırdığım 5 manat varsa, ayırmışam dar gündə. Mənisə 10 xərcim var. Fikirləşmirəm şey bu 5 manat mənim dar gündə lazım olar. Lazım olar, amma o fikirləşmirəm mənim vaxtı. Sadəcə ağlıma gələn şeyi eləmək istəyirəm. Bu söqdə başqa bir şey görmürəm onda. Və peşman da olmuram. Lap ağla da olar, heç nə ziyan olmur. Sizin o məsələlər görə bilərəm. 100% Allahla bir şey gəlirsə. Fikirləşmə. Ay Azərbaycandayam. Ay mənim qabağıma daş qoyurlar. Ay məni də belə eləyirlər. Çünki məsələn mən Azərbaycanda olanda məsələn imkanım yaxşı olub, pis olmayıb. Məsələn mən kasıbçılıqdan bura gəlməmişəm, onu sizə deyim. Məsələn bəzi adamlar məni düz başa düşmür. Ya bura gələndə kasıbçılıq keçirmişəm məsələn elə bilirlər ki, məsələn orada da belənsəydilə gəldim bura. Nəsə bel qarışdırırlar, amma yox, mənim işim var idi, ucum var idi, hər şey elidirdim videodan qabaq da ə alver elirdim məsələn Dubaya mal aparıb gətirirdim. Ondan əvvəl ustalıq edirdim. Düzdür, ustalıqda belə orta yaşırdım. Amma ustağın başlanatğından sonra normal bir həyat tərzim olub. Ə, və orada da hər şey sıfırdan başlayırdım və məsəl elə işlər görürdüm ki, Dubaydan mal gətirirdiq məsəl üçün gömrük falan. Məsəl heç bir problem olmurdu. Hər şeyin orada yolu var idi. Hər şeyin yolu oradan ilə eləyirdin. Heç bir problem olmurdu fəlmə də qazanırdı. Yəni belə. Amma dediyim kimi də de, özün özünə problem yaratsın, özün özündə beynində problemlər olsa, o, o onsuz da heç bir nəliyə bilməz. O məsəl 100 nəfər də eləsə, sənin o beynində problem olsa, onsuz da burada da gəlsən elə bilməyəcəksən. Yəni onun məsəl özündən başlayın. E, Samoqa Baqati Klavik Vavilyona ona qulaq asın. Nə eləmək istəyirsə onu fikirləşsin. Əgər bir işdə məcburi qalırsızsa Ə, başqa işlərdə öz daha uğurlu hesab edə bilərsinizsə, görürsünüzsə, məncə onu itirəcəyiniz bir, şey, bir şey yoxsa eləyin, 100% uğur əldə edəcəksiniz, 100%. İşi, eee, istəyərək eləsən, həvəslə eləsən, pul gəlir, tez gəlir səni tapır. Az çox, oje vaxt məsələsidir, amma ə, mən həyatımda çox şey görmüşəm, çox şey eləmişəm və ə biz onu bilirəm ki, adam istədiyi işi eləyəndə pul qazanır. Mən bu işi video üçün həvəslə başladım. Mənə pul gətirdi. Mən ideyalarımla, məsələn, fikir olaraq düşündüm, elədim. Hər şey məni bir, bir yerə gətirib çıxartdı. Yəni narahat olmayın. Hər şey yaxşı olacaq. Bu belə dostlar. Bu qədər. Özünüzə yaxşı baxın. Çoxdan da video yox idi. Yəni məhz bunu belə bilirsiniz, sizinlə söhbət eləyim, danışım. Bugünkü günlərdə nə baş verir, onu deyim. Görürəm çox narahatsınız. Sağ olun. Çox hörmət edirsiniz bizə, ailəmə-ammama. Həqiqətən də dəyərləndirirəm. Sözəsə, cavab vermirəm. Hə. <laughs> o biraz ə pisdir, yəni alınmır. Bəzən də istəmirəm sözün açığı. Ə, amma belə üzr istəyirəm. Yəni mənim bu günkü həyat tərzim, mənim məzmunu üçün bu gözəl olunma belə alınır. O məndən asılıdır. Belə hələlik dostlar, sağ olun. Özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənə qədər.